Qarabağ İtkin Ailələri İctimai Birliyi Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres Baş Assambleyanın prezidenti Çaba Köröşiyə, təşkilatın İnsan Hüquqları Şurasının prezidenti Vaclav Balika və BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarı Volker Türkiyə müraciət ünvanlayıb. Onlar müraciətlərində itkin düşmüş şəxslərin taleyi barədə məlumatların açıqlanması və kütləvi məzarlıqların yerlərinin Azərbaycan tərəfinə təqdim edilməsi üçün BMT-nin Ermənistana çağırış etməsini istəyib. O qədər analar bala deyə devriliblər. Bu dünyadan köçüblər. Əllərində balaların, sinəsində balaların şəkli deyə deyə. Şəxsən mən özüm hökumətin mənə verdiyi yardımı qan puluna məzar düzəltmişəm. Yalancı məzar düzəltmişəm. Orada onun şəkli bir də köynəyim bastırmışam ki, mən də başqa analar kimi heç olmasa gedim balamı ziyarət edeyim. Yolu gözləyirəm. Yoxluğum bilə-bilə gözləyirəm. Valideynlərin vaxtı dünyadan köçdülər, oğul deyə-deyə getdilər. Amma onların taliyindən bir xəbər olmadı. O məzarsız şəhidə yenidən biz ağlamağa yer axtarırıq, tapa bilmirik. Ona görə də biz müraciət edirik. Bütün itkin anaları, bacıları adından müraciət edirəm ki, bəs BMT təşkilatına, Ermənistana bizim balalarımızın taliyini aydınlıq gətirilsin. Beynəlxalq humanitar hüququn və onun əsas mənbəyi olan Cenevrə konvensiyalarının tələblərinə əsasən, silahlı münaqişələr zamanı itkin düşmüş şəxslər barədə onların ailələrinin məlumat almaq haqqı bir mənalı şəkildə tanınır və bu onların hüququdur. Lakin Ermənistan itkin düşmüş azərbaycanlılar barədə məlumatları təqdim etməkdən imtina edir. İtkin düşmüş şəxslərin yaxınlarını bitməyən əzaba, istirablara məhkum edir. Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində 1-ci Qarabağ müharibəsində 3890 nəfər itkin düşmüş şəxs kimi qeydiyyata alınıb. Onlardan 3171 nəfəri hərbiçi, 719 nəfəri mülki şəxsdir. Mülki şəxslərdən 71 nəfəri yetkinlik yaşına çatmamış uşaq, 267 nəfəri qadın, 326 nəfəri qocadır. Bu bəyanata əsasən biz də istəyirik ki, bizim itkinlərimizdən bir soraq gəlsin. Biz də istəyirik ki, erməni vəhşiliyinə son qoyulsun. Uşaqlarımızdan kiminin övladı, kiminin yoldaşı, kiminin qardaşından bir soraq gəlsin. Mənim uşaqlarım da istəyir ki, rahat nəfəs alsınlar, qardaşlarından bir soraq alsınlar. 30 ildir gözləyirik. Mənim qardaşım hərbiçi olub, hərbi pilot olub. Öz sürdüyü Mi-24 vertolyotunda vırılıb, ermənilər tərəfindən götürülüb. Amma yenə də gözümüz axtarır da. Yenə də axtarırıq. Yenə də axtarırıq. Gözümüz göydə uçan vertolyotlarda. İndi biz də BMT-yə müraciət edirik ki, bizim bu müraciətimizi qəbul etsinlər, bizim səsimizə səs versinlər. Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra itkin ailələrinin də üzü güldü. Kimisi oğluna, kimisi qardaşına qovuşacağını ümid etdi. Lakin işğaldan azad edilən ərazilərdə 9 kütləvi məzarlığın aşkar edilməsi itkin ailələrinin qəlbini göynətdi. Kütləvi məzarlıqlardan biri Kəlbəcər rayonunun Başlıbel kəndində, üçü Xocavənd rayonunun Edilli kəndində, biri Xocalı rayonunun Fərrux kəndində, ikisi Şuşa rayonunun Daşaltı kəndində, biri Şuşa şəhərində, biri Ağdam rayonunun Sarcalı kəndində aşkar edilib. Bir daha bir neçə kütləvi məzarlığın izinə düşülüb. Hal-hazırda həmin istiqamətdə araşdırmalar aparılır. İnsanların kütləvi halda qətl edilərək qeyri-insani qaydada basdırılması və izlərinin itirilməsi bütün insani dəyərlərə hörmətsizlik və vəhşilikdir. İtkin düşmüş şəxslərin ümumi sayından 872 nəfərin, o cümlədən 29 uşaq, 98 qadın və 112 qocanın əsir girov götürülməsi və ya işğal edilmiş ərazilərdə qalması şahid ifadələri ilə təsdiq edilib. Bir sıra hallarda isə insanlar ailə üzvləri və ya yaxınları ilə birlikdə itkin düşüb, bütöv ailələr və nəsillər məhv edilib. BMT-yə müraciət edən itkin ailələrinin istəyi budur ki, itkin düşmüş şəxslərin taleyi barədə onlara məlumat verilsin. Kütləvi məzarlıqların yerləri Azərbaycan tərəfinə təqdim edilsin. Sonda itkin düşmüş şəxslər üzrə xüsusi məruzəçi institutunun yaradılması ilə bağlı BMT-yə çağırış edilir. Məleq İnqilablı Sənan Bəhrəmli, Elşən İsmailzadə, ATV Xəbər.